Bismillahirrahmanirrahim. Velhamdülillahi rabbil alemin. Ve sallallahu ala seyyidina ve nebiyyina Muhammedin ve alihit tayyibinat tahirin. Ve la'nud daimu ala a'daihi mecma'in minel evvelina vel ahirin. Amin ya rabbil alemin. Amma ba'd. Rabbi şrah li sadri ve yassir li emri ve ahlul ugdeten min lisani yafkahu kovli. Sadakallahul aliyyul azim. Allahümme salli ala Muhammed ve ali Muhammed. Aziz bizi izleyenler, sizin her birinizi Allah'ın salamıyla salamlayırıq. Esselamu aleykum ve rahmetullahi ve berekatuh. Allah'ın rahmeti, bereketi, mağfireti üzerinize olsun inşallah. Bugünkü bahsimizde söhbətimiz ondan ibarət olacaqdı ki, görəsən, Həzrəti Əli əleyhissəlama şəhadət gətirmək, Həzrəti Əli əleyhissəlamın vilayətinə şəhadət gətirmək vacibdir, yoxsa yox? İndi bunun fərqi yoxdur yerinin azanda mı deyək, azandan kənarda mı deyək, bunun yerlərinin fərqi yoxdur. Əsas məsələ budur ki, biz Əli əleyhissəlamın vilayətinə şəhadət gətirməliyik, yoxsa gətirməməliyik? Mövzu budur. İnşallah Allah təbarək və təala tövfiq versin ki, bu mövzunu siz əzizlərin xidmətinə gözəl şəkildə ərz eləyək və çatdıraq. İlk öncə Quran-ı Kərimin ayəsi ilə sözümə başlayıram və bir gün də hər zaman olduğu kimi bütün gətirdiyimiz dəlilləri və hədisləri əsasən Əhl-i Sünnətin kitablarından olacaqdır və biz bu günləri Əhl-i Sünnətin kitablarından da Allahın izni ilə ispat eləyəcəyik ki, hər bir müsəlmana Əlinin vilayətinə şəhadət gətirmək lazımdır. Yəni, hər bir müsəlmana gərəkdir ki, Həzrəti Əli əleyhissalamın vilayətinə şəhadət gətirsin. Mən inşallah iki dənə ayəni deyəcəm. Ayənin bir təfsirində İmam Cəfər Sadiq əleyhissalamın, yəni biz Əhl-i Beyt məktəbinin rəyini sizə dedikdən sonra ikinci ayədə isə Əhl-i Sünnənin məktəbinin rəyini sizlərə çatdıracağım. Allah Quran-ı Kərimdə Ali İmran surəsinin 81-ci ayəsində buyurur ki, Bismillahirrahmanirrahim. وَإِذْ أَخَذَ اللَّهُ مِيثَاقَ النَّبِيِّينَ Allah bütün peyğəmbərlərdən əhd-i peyman aldı. Bütün peyğəmbərlərdən. Xahiş edirəm, buna çox diqqət yetirin. Bizim peyğəmbərimiz istisna olmaqla Allah Taala bütün peyğəmbərlərdən aləm-i zərdə baş verən bir hadisədir bu. Aləm-i zərdə alınan misaq və əhd-i peymandır bu. Allah buyurur ki, ey Peyğəmbər, yadına sal o zamanı ki, Allah bütün Peyğəmbərlərdən əhd-i peyman aldı. Bütün Peyğəmbərlərdən, hamısından. Və dedi ki, Ləmə ətəytukum min kitabin və hikmətin. Mən sizə kitab verdim və hikmət verdim. Ey Peyğəmbərlər, mən sizə kitab verdim və hikmət verdim. Amma bilin, Sümmə cəəkum rəsulun. Sonra gələcək sizin üzərinizə, summəcə əkum sizə gələcək, yəni sizin üzərinizə gələcəkdir. Bir dənə rəsul ki, o sizin hamınızdan üstün olacaqdır. Allah burada Həzrəti Peyğəmbərimizin gəlişini bütün Peyğəmbərlərə bildirir. Sonra sizə bir rəsul gələcəkdir ki, musaddiqun limə məəkum, sizin hamınızın şəriətinizi, sizin hamınızın əlinizdə olanları təsdiqləyəcəkdir. Hamınızın Allah tərəfindən olduğunu təsdiqləyəcəkdir. Lətu'minunna bihi. Ey peyğəmbərlər, o peyğəmbərə iman gətirəcəksinizmi? Allah əhd-i peyman alır. Ey bütün peyğəmbərlər, sizin üzərinizə göndərəcəyim o peyğəmbərə iman gətirəcəksinizmi? Və lətənsurunnahu. Ona kömək edəcəksinizmi? Qalə. Allah Teala buyurur ki, əqrartum və əxəztum alə zəlikum isri. Mənim bu isir ağır yük,
məsuliyyətli yük. İsri bir mənası əhdi mənasındadır. Mənim bu ağır əhdimi təsdiqləyib götürəcəksinizmi? Ki sizə bu peyğəmbər gələcək, ona iman gətirəcəksinizmi? Qalu, Allah buyurur ki, bütün peyğəmbərlər dedilər. Əqrarna, onu təsdiq etdik, ya Rəbbim. Onu təsdiq etdik, onu təsdiqləyəcəyik. Qalə, Allah təbarək və teala buyurdu ki, fəşhədu, şahid olun. Və ənə məəkum minəş şahidin. Şahid olun, mən də sizlə barabar şahid olanlardanam. Burada şahid olun əmri, fəşhədu, şahid olun deməkdir. Bu şahid olun əmrini İmam Cəfər Sadiq əleyhissalam buyurur ki, Allah mələklərə deyir ki, mələklər bu peyğəmbərlərin şəhadətinə şahid olun. Bunlar ki, dedilər ki, biz o peyğəmbəri təsdiqləyib, ona iman gətirəcəyik, ona şahid olun. Sonra İmam Cəfər Sadiq əleyhissalam buyurur ki, ayədə iki dənə şəxs əvəzliyi var. Birində Allah buyurur ki, لَتُؤْمِنُنَّ بِهِ O peyğəmbər ona, yəni Hz. Muhammədə sallallahu aleyhi və aleyhə iman gətirəcəksinizmi? Dedilər, bəli, gətirəcəyik, təsdiqlədilər. Dalınla Allah buyurur ki, وَلَتَنْسُرَنَّهُ وَلَتَنْسُرُنَّهُ Ona isə kömək eləyəcəksinizmi? İmam Sadiq əleyhissalam deyir ki, birinci zəmir, şəxs əvəzliyi, cəddim Rasulullaha aiddir, ikinci şəxs əvəzliyi, atamız Əliyə aiddir. Yəni, Həzrəti Muhammədə iman gətirib, Əliyə kömək eləyəcəksinizmi? Bu, Əhl-i Beyt məktəbinin, biz şiyələrin, Əhl-i Beyt məktəbinin rəyidir. Mən əsas bu ayədə nəyi demək istəyirəm? Mən əsas bu ayədə onu demək istəyirəm ki, Allah bütün peyğəmbərlərdən Həzrəti Muhammed sallallahu aleyhi və aleyhim vilayətinə şəhadət gətirdi. Dedi ki, sizə bir peyğəmbər gələcək, onu təsdiqləyəcəksinizmi? Ona şahid duracaqsınızmı? Dedilər ki, bəli. Bu bir ayə. Ali İmran surəsinin 81-ci ayəsi. İndi Zuxruf surəsinin 45-ci ayəsini sizlərə oxuyuram və bu ayənin təfsirini də Əhl-i Sünnə məktəbindən gətirəcəm. Hədis gəlir Peyğəmbərimizdən ki, Peyğəmbərimizin Abdullah adında bir sahabəsi, Abdullah adında sahabə buyurur ki, qalən nəbi, Peyğəmbər dedi, ya Abdullah, ey Abdullah, ətani mələkun, mənim yanıma bir mələk gəldi. Fəqalə, ya Muhammed sallallahu aleyhi və aleyh, dedi, ey Peyğəmbər, vəsəl mən ərsəlnə min qablik min rusulina, Zuxruf surəsinin bu 45-ci ayəsidir. Dedi ki, mənə soruş səndən qabaq göndərdiyimiz rəsullardan. Mələk gəldi Peyğəmbərin yanına, Peyğəmbərimiz buyuruyor və mənə dedi ki, soruş səndən qabaq göndərdiyimiz rəsullardan, aləmə bu isu, onlar Peyğəmbərliyə nəylə məbus olub göndəriliblər, soruş onlardan. Yəni, onlardan soruş ki, onları Allah Peyğəmbər vəzifəsinə göndərəndə, Peyğəmbərlik vəzifəsinə təsdiqlənmək üçün onlar Allah onlardan nə istədi? Və onlar o istəyi qəbul elədilər və Allah onları Peyğəmbərliyə seçdi. Amma Allahın orada bir istəyi var. Allahın istəyini təsdiqlədilər və Allah sonra onları Peyğəmbərliyə göndərdi. Deyir ki, həmin mələk mənə deyir ki, soruş onlardan ki, alə mə bu isu, onlar Peyğəmbərliyə nə ilə göndəriliblər? Bu alə mə bu isu, Zuxruf surəsinin ayəsinin böyründə təfsirdir, hədisdə gəlib. Amma vəsəl mən ərsəlnə min qablikə min rusulinə ayədir. Alə mə bu isu, nə ilə Peyğəmbərliyə göndəriliblər? Peyğəmbərimizə dedi ki, mələk, soruş onlardan. Qultu alə mə bu isu, Peyğəmbərimiz deyir ki, mən mələkdən soruşdum. Onlar nə ilə Peyğəmbərliyə göndəriliblər? Yəni, nə ilə mənası bilirsiniz nə deməkdir? Yəni, onlar hansı şərtlərlə Allah onları Peyğəmbərliyə göndəribdir? Yəni, Peyğəmbər olmaq üçün nə eləməli idilər onlar? Aləmə bu isi o deməkdir. Əslində, burada Peyğəmbərimiz bilir. Soruşdu, qultu, aləmə bu isi. O, insanlara görə Peyğəmbərimiz deyir. Peyğəmbər bilir onlar nə deyiblər, nə tərcəliblər. Qalə mələkun. Həmin mələk dedi, ey Peyğəmbər,
Onlar peyğəmbərliyə gəlməmişdən qabaq şəhadət gətirdilər. Alə vilayətikə, sənin vilayətinə şəhadət gətirdilər. Dedilər ki, əşhədu ənnə Muhammədən Rasulullah. Bütün peyğəmbərlər. Bəyək Ali İmran surəsinin 81-ci ayəsində oxuduğum ayə kimi. Bütün peyğəmbərlər dedilər ki, Allahım şəhadət veririk ki, sənin bizə göndərdiyin peyğəmbər bütün peyğəmbərlərin sonuncusudur və biz onu təsdiqləyəcəyik. Ali İmran surəsi 81-ci ayəni yadınızda saxlayın. Zuhruf surəsinin 45-ci ayəsinin təfsirində isə Peyğəmbərimiz deyir, mələk dedi ki, o mə peyğəmbərlər peyğəmbərliyə gəliflər alə vilayətikə. Ey peyğəmbər, sənin vilayətini təsdiqləməklə, sənin vilayətinə şəhadət gətirməklə, sonra və vilayəti Ali ibn Əbi Talib. Onlar peyğəmbərliyə məbus olub, göndəriliflər Əlinin vilayətini təsdiqlədikdən sonra. Əlinin vilayətini təsdiqlədikdən sonra Allah onları peyğəmbərliyə göndərir. Yəni, bütün peyğəmbərlər Həzrəti Muhammed sallallahu aleyhi və alih istisna olmaqla hamısı deyiblər ki, əşhədu ənnə əliyyən vəliyullah, əşhədu ənnə əliyyən əmirul müminin, şəhadət veririk ki, Əli Allahın vəlisidir deyib peyğəmbər vəzifəsinə gəliblər. İndi mən bu hədisi ki, sizə oxudum, əzizlər. Bu hədisin əhlüsünlə mənbəylərinin bir-bir adını sizə çəkim. Hansı ki, bütün peyğəmbərlər Həzrəti Əlinin vilayətinə şəhadət gətirib peyğəmbər olublar. Əgər Əlinin vilayətinə şəhadət gətirməsəydilər, Allah onları peyğəmbər seçməzdi. Bunu Şiə kitabından desək, deyərlər ki, şişirdisiniz. Bunu Şiə məktəbindən desək, deyərsiniz ki, özünüzdən çıxardısınız. Baxın, mən indi o məsələləri sizə bir-bir zikr eləyirəm. Bu hədisi Hakim Nişapuri, Əhl-i Sünnənin alimi, Hakim Nişapuri Mərifəti Ülumil Hədis kitabında Mərifəti Ülumil Hədis Hədis elmini bilmək və tanımaq adlı kitabında birinci cüz səhifə 153-də gətirmişdi. Hakim Nişapuri Mərifəti Ülumil Hədis kitabında birinci cüz səhifə 153-də gətirmişdi ki, Allah peyğəmbərləri Əlinin və peyğəmbərin vilayətinə şəhadət gətirməklə peyğəmbərliyə göndərmişdi. İndi burdan nə anlayırıq biz? İndi burdan biz nə başa düşürük? Əgər peyğəmbərlər, nəbilər, mürsəllər Həzrəti Əlinin vilayətinə şəhadət gətiriblərsə, bugün bizə, biz siravi müsəlmanlara Əlinin vilayətinə şəhadət gətirməmək yaraşarmı? O Həzrəti Əli ki, ona peyğəmbərlər onun vilayətinə şəhadət gətiriblər. Bugün biz müsəlmanlar o şəhadətdən kənarda qala bilərikmi? Həzrəti Əlinin vilayətinə şəhadət gətirməyən insan öləndə dünyadan müsəlman kimi getməz. Buna çox diqqət eləmək lazımdır. Kim ki Əlinin vilayətinə şəhadət gətirməyib dünyadan getsə, o insan dünyadan müsəlman kimi getməz. İndi hədisi gənə Əhl-i Sünnə kitabından deyəcəm ki, Əhl-i Sünnənin də təsdiq elədiyi, sahabələrin də ən böyüklərindən sayılan Hibrul Ummə adını daşıyan İbni Abbas Həzrəti Əli əleyhissalama ömrünün son anında şəhadət gətirdi, Əlinin vilayətindən sonra dünyasını dəyişdi. Vacib idi, İbn Abbas bilirdi və ona görə İmam Əli əleyhissalamın vilayətinə şəhadət gətirirdi. Bəzən sual olunur ki, Həzrəti Əlinin vilayətinə Peyğəmbər sahabələrindən şəhadət gətirən olubdumu? Bəli. Onlardan biri İbn Abbasdır, Əbu Zərdir, Salmandır. İnşallah hədisləri sizə bir-bir zikr eləyəcəm. Hakim Nişapurinin adını çəkdim, gətirmişdi. Hakim Nişapuri bu hədisin ravilərinin içində ravilərin təşxis eləyir, raviləri bizə tanıdır. Hakim Nişapuri deyir, Qal əl-Hakim min ruvati həzəl hədis. Bu hədisi rəvayət eləyənlərdən biri İbnül Muzaffər. İbn-i Müzəffərdir. Və huvə indənə hafizun siqatun. İbn-i Müzəffər də bizim yanımızda, yəni Əhl-i Sünnə alimlərinin yanında hafizun, hədis hafizidir, yaddaşı hafizdir. Və siqatun, siqədi və məmunun və əmin olunan şəxsdir. Mən bunu niyə deyirəm? Hakim Nişapurinin
hədisin rivayətindəki şəxsi tərifləməsini sizə gətirirəm. Çünki bu günləri dövrümüzdə özünü əhli sünnə adlandıranlar bu hədisədə bütün hədislərə olduqları kimi bu hədisədə istəyiflər cərh eləsinlər, bu hədisədə istəyiflər yaralasınlar, zəiflətsinlər, yəni özünü sələf-i salih adlandıran bugünkü dəstənin alimləri istəyiflər desinlər ki, bu hədis qondarmadır, amma Hakim Nişapuri bu hədisi gətirib özünün Mərifəti Ulumil hədis kitabında və deyib ki, bu hədisi rivayət edənlərdən biri İbnül Müzəffərdir. İbnül Müzəffər hafizdir, siqədi və məmundur. Hədisləri möhkəm yadında saxlayandır, etibarlı şəxsdir və əmin olunan şəxsdir. Bu Hakim Nişapurinin sözü. Sonra Əhl-i sünnə alimlərinin içində bu hədisi rivayət edibdir Sələbi özünün Əl-Kəşfü vəl-Bəyan adlı kitabında. Əl-Kəşfü vəl-Bəyan kitabı Quran-ı Kərimin təfsiri kitabıdır, Sələbinin kitabıdır, Əhl-i sünnə alimidir. Sələbi də Zuxruf surəsinin 45-ci ayəsinin təfsirində ki, o peyğəmbərlərdən soruş nə ilə peyğəmbərliyə gəliblər və peyğəmbər deyir, dedim nə ilə gəliblər, dedi sənin vilayətinə və Əlinin vilayətinə şəhadət gətirməklə peyğəmbərliyə gəliblər. Həmin bu hədisi Sələbi də özünün Kəşf və Bəyan kitabında 12-ci cüz səhifə 96-da gətirmişdi. Bu ikinci məsdər. Üçüncü məsdər İbn-i Əsakir. İbn-i Əsakir özünün Tarixu Dəməşq kitabında 42-ci cüz, səhifə 241-də gətirmişdi. Bu üçüncü məsdər. Dördüncü məsdər İbn-i İraqi. İbn-i İraqi özünün Tənzihu Şəriətil Mərfuə. Tənzihu Şəriətil Mərfuə kitabında cüz 1, səhifə 397-də gətirmişdi. Sonra Əlbani. Əlbani Əhl-i sünnə vəl cəmaətin, yəni sələf-i salih adlandıranların alimi Əlbani də öz kitabında bunu gətirmişdi. Silsilətü zəifə kitabında və zəif hədislər silsiləsi kitabında Əlbani bunu gətirmişdi. Mən ona görə bəyəx dedim ki, elə bir Həzrət Əlinin haqqında hədis yoxdur ki, bunlar onu zəiflətməsinlər. Yəni bu sələf-i salih həddində olanlar. Ona görə mən Hakim Nişapurinin rəyini gətirdim ki, Hakim Nişapuri deyir ki, bu hədisin ravilərindən biri İbn-i Müzəffərdir. O da bizim yanımızda etibarlı, sözünə etimad olunan və hafiz insandır. Yəni onun gətirdiyi rivayəti əxz edib götürmək olar. Bu bir hədis. Deməli, əgər bütün peyğəmbərlər Həzrət Əlinin vilayətinə şəhadət gətirib peyğəmbərlik vəzifəsinə başlayıblarsa, ona görə bu günləri biz müsəlmanların da vəzifəsidir ki, Həzrət Əli əleyhissalamın vilayətinə şəhadət gətirək. Sonra ikinci hədis. Ən Əbi Salih, Əbi Salihdən hədis gəlir ki, qalə. Əbi Salih deyir ki, ləmmə həzərət Abdullah İbni Abbas əl-vəfat. Elə ki, Abdullah İbni Abbasın ölümü yaxınlaşdı. Həzrət, yəni can hal, can üstündə idi Abdullah İbni Abbas. Həmin Hebrul Ümmət adını alan, ümmətin ən dahisi adını alan Abdullah İbni Abbasın ölüm anı yaxınlaşanda qalə, Abdullah İbni Abbas dedi. Nə dedi? Allahummə inni ətəqərrabu ileykə bi vilayəti Əli İbni Əbi Talib. Allahım, mən sənə yaxınlaşıram. Allahım, mən sənin dərgahına gəlirəm. Bi vilayəti Əli İbni Əbi Talib, Əlinin vilayətinə şəhadət gətirməklə, məni Əlinin vilayətinə şəhadət gətirənlərdən yaz deyib, Allaha şəhadət gətirib dünyasını dəyişdi. Abdullah İbni Abbas. Allah bütün möminlərə son sözü Həzrəti Allaha şəhadət gətirdikdən sonra, Peyğəmbərə şəhadət gətirdikdən sonra, son anımızda Həzrət Əlinin vilayətinə şəhadət gətirib son sözündən dünyadan bizi aparanlardan eləsin inşallah. O kəslərdən qərar versin Allah bizi. Necə ki, Abdullah İbni Abbas son anında Həzrət Əli əleyhissalamın vilayətinə şəhadət gətirmək sənə deməkdir. Əşhədu ənnə Əliyyən Vəliyullah. Əlinin vilayətinə bu şəkildə Abdullah İbni Abbas şəhadət gətirdi və dünyadan getdi. Ay, gözəl insanlar, indi bu hədis harda gəlibdir? Mən bu hədisin məsdərini də sizə deyim. Əhl-i sünnənin məzhəb imamı Əhməd İbni Həmbəli
özünün Fəzailü Səhabə kitabında, səhabələrin fəziləti kitabında hədis nömrə 10094-də, hədis nömrə 11129-da, daha doğrusu hədis nömrə 1094-də və bir də 1129-da Əhməd İbni Həmbəli, ən etibarlı əhl-i sünnənin alimi, müsnədlər içərisində müsnəd yazanların imamı adlandırılan əhl-i sünnətində və imamul məzhəb olan Əhməd İbni Həmbəli Abdullah İbni Abbasın Əli əleyhissalamın vilayətinə şəhadət gətirib dünyadan getməsini hədisdə bildirdi. Əhməd İbni Həmbəli gətirmişdi bunu. Sonra Movsu'atu Ətrafil Hədis kitabında, Əhl-i Sünnənin başqa bir kitabıdır. Birinci cüz, səhifə 227.316. 227.316-cı səhifədə hədisi gətirmişdi ki, Abdullah İbni Abbas Həzrəti Əlinin vilayətinə şəhadət gətirib dünyadan getdi. Bu hədisdən də aydın olur ki, Həzrəti Əlinin vilayətinə şəhadət gətirmək bütün müsəlmanların borcudur. Xüsusən o kəslərin ki, səhabə məktəbinin yolunu tutub gedirlər, mədrəsətü səhabə ilə gedirlər, səhabə mədrəsəsindən. O kəslərə vacibdir ki, Abdullah İbni Abbasa iqtida eləsinlər. Əhməd İbni Həmbəli gətiribdi bunu. Yəni deməyin ki, görəsən mən Əliyinin vilayətinə şəhadət gətirə bilərəmmi? Əhl-i sünnə qardaşlarımızın içərisində elələri var ki, şəkkə salırlar onları, qoymurlar onları. Mən isə onlara deyirəm ki, Abdullah İbni Abbasa təqlid eləyin və Əliyinin vilayətinə şəhadət gətirin və dünyadan şəhadətsiz getməyin. Sonra başqa bir hədis. Üçüncü hədis. Qala Rasulullah sallallahu aleyhi və alih Peyğəmbərimiz buyurur ki, Ra'itu alə Babil cənnə. Meyraca gedəndə Peyğəmbərimiz buyurur ki, cənnətin qapısında gördüm yazılıb. Ra'itu alə Babil cənnəti məktubən. Meyraca gedəndə gördüm cənnətin qapısında yazılıb. Buna çox diqqət edin, ay gözəl insanlar. Allah cənnətinin qapısını bu yazı ilə bəzəyib. Nə yazılıb cənnətin qapısında, ya Rasulallah? Gördüm yazılıbdır ki, Lə iləhə illallah, Allahdan başqa Allah yoxdur. Muhammedun Rasulullah, sallallahu aleyhi və ali. Muhammed Allahın rəsuludur. Və Əliyun Vəliyullah, Əli Allahın vəlisidir. Bir hədisdə belə gəlibdir. Əliyun Vəliyullah. Başqa bir hədisdə gəlibdir ki, Peyğəmbər Muhammedun Rasulullah sözündən sonra və Əliyun əxu Rasulillah, Əli Allahın rəsulunun qardaşıdır. Bir hədisdə də gəlibdir ki, və Əliyun Həbibullah, Əli Allahın həbibidir. Yəni Həbibullah, əxu Rasulillah, Vəliyullah. Bu üçü də əhl-i sünnənin hədis məsdərlərində gəlibdir. Bəzilərində Vəliyullah gəlib, bəzilərində Həbibullah gəlib, bəzilərində Əxu Rasulillah gəlibdir. Harada gəlibdir bu hədis? Əhl-i sünnə kitabları içərisində yenə Əhməd İbni Həmbəli Fəzailü Səhabə kitabında hədis nömrə 1099-da, bir də hədis nömrə 1134-də gətiribdir ki, Allah cənnətinin qapısını bu yazı ilə bəzəyib. Allahdan başqa Allah yoxdur. Muhammeddən başqa Allahın Muhammed Allahın sonuncu rəsuludur. Əli Allahın vəlisi, Həbibi və Peyğəmbərin qardaşıdır. Ay əziz müsəlmanlar, ay o gözəl insanlar ki, Əhl-i Beyt məktəbindən uzaq düşübsüz. Əgər Allah cənnətinin qapısını Həzrəti Əlinin adınla bəzəyirsə, Allah, Muhammed, Əli adı görürsüz yanaşı gəlir. Bəzən biz deyəndə, ya Allah, ya Muhammed, ya Əli deyirlərə nağarsız, şirk edirsiniz. Ay qardaş, ay insan, Əhməd İbni Həmbəli bu hədisi gətirir ki, Allah belə yazıbdır. Nə yazıbdır? Yazıbdır cənnətin qapısına Allah, Məhəmməd, Əli sallallahu aleyhi və aleyhi və səlləm. Allah şirk öyrədir ümmətə. Allah müsəlmanları şirkə düşməyi öyrədir. Ey qəlbində iman olan kəs, xitabım sənədir. Allahın cənnətini bəzədiyi şəxsin adından sən də dilini bəzə.
Cənnətin qapısından ziynət vurduğunuz kəlmə ilə sən də imanını bəzə və hər zaman zikr eləyəndə deyən ki, əşhədu ən la ilahə illallah və əşhədu ənnə Muhammədən Rasulullah deyəndə və deyən əşhədu ənnə Əliyyən Vəliyullah. Bunu, qardaş, şəkkə düşmə, şiə kitabları bunu yazmayıbdı. Bax, Əhməd İbni Həmbəli Fəzailü Səhabə kitabında hədis nömrə 1099-1134-də sonra Cəlaləddin Suyuti, Əhl-i Sünnənin başqa bir alimi, Cəlaləddin Suyuti Cami-ül Əhadis kitabında hədis nömrə 36899-da Kənzül Ümmal kitabında hədis nömrə 36435-də sonra İbni Həcər Əsqalani, İbni Həcər Əsqalani Əhl-i Sünnənin böyük alimlərindəndir. Sələf özlərini adlandıranların da yanında mötəbər alimdir. İbni Həcər Əsqalani Lisanul Mizan kitabında bu hədisi gətirmişdi. Sonra İbnül Əsakir yenə özünün Tarixu Dəməşq kitabında bu hədisi gətirmişdi ki, Allah təbarək və taala cənnətini bu sözlərdən bəzəmişdi. Cənnətin qapısına yazılmışdı ki, Lə iləhə illallah, Muhammedun Rasulullah, Əliyyun Vəliyullah. Sizə bir dənə də deyim, inşallah növbəti hədisə keçim. Bu yadıma düşdü, sadəcə gülməyim gəldi biraz. İmam Cəfər Sadiq əleyhissalamın yanına gəlirlər ki, Yəbnə Rasulullah, Hə uləyə qulun, bunlar deyirlər. Bunlar, yəni, obsi məktəv. İmam Sadiq əleyhissalamın yanına gəlirlər ki, Yəbnə Rəsulullah, bunlar deyirlər ki, Allah təbarək və teala ərşin üzərinə yazmışdı, cənnətin qapısına yazmışdı. Belə deyir, cənnətin qapısına yazmışdı ki, Lə iləhə illallah, Muhammedun Rasulullah və Əbu Bəkir Əs-Siddiq. İmam Sadiqə deyirlər ki, bunlar belə deyir, bunlar hə uləyə qulun. İmam Sadiq əleyhissalam deyir ki, Subhanallah, qayyəru kullə şeyin, hətta həzə, hər şeyi dəyişdirdilər şəriətdə, hətta bunu da dəyişdirdilər, Əliyyən Vəliyullah oradan silif Əbu Bəkir Əs-Siddiq elədilər. Bax, nə tər ki, hədisdə Əhməd İbni Həmbəlinin və digər alimlərin də adını çəkdim burada, uzunçılıq eləmək istəmirəm. Nə tər ki, hədisdə, gördünüz nə dedi Əhməd İbni Həmbəli? Allah cənnətinin qapısına Əliyyən Vəliyullah yazmışdı. İmam Sadiq əleyhissalam deyir ki, hər şeyi dəyişdirdilər, hətta bunu da dəyişdirdilər. İndi, bəyək İbn Abbasın adını çəkdim ki, İbn Abbas Həzrəti Əli əleyhissalamın vilayətinə şəhadət gətdi, dünyadan getdi. İndi başqa bir sahabələr, hədis gəlir Salman Farisidən. Salman Farisinin haqqında deyirlər ki, Zəkərə fil azani vəl iqamə əşşəhadədu bil vilayəti li əliyyin bədə şəhadəti bir risalə fi zəmənin nəbi. Nəyən ki, Peyğəmbər dünyasını dəyişdikdən sonra, bugünləri cəmatın beyninə bəzən şübhə salırlar ki, Əliyə şəhadət gətirmə Peyğəmbərin dövründə olmuyor va. Əliyə şəhadət gətirmə Peyğəmbərdən sonra meydana gəlibdir. Hədisə baxın, fi zamanin nəbi, Peyğəmbərin zamanında Salman Farisi zəkərə fil azan, azanda azan verirdi Salman Farisi. Əşhədu ənnə Muhammədən Rasulullah sallallahu aleyhi və aleyhi və səlləm. Peyğəmbərə şəhadət gətirəndən sonra dedi ki, Əşhədu ənnə Əliyyən Vəliyullah. Allah şəhadət verirəm ki, Əli Vəliyullahdır. Bəyək, oxuduğumuz o hədislər, Peyğəmbərlər şəhadət veriblər. Abdullah İbni Abbas şəhadət veribdir. Allah cənnətinin qapısına yazdığı şeyi deyibdə Salman Farisi. Deyir, bunu Salman Farisi deyəndə, Fədəxələ rəculun alə Rasulillah. Birdən bir nəfər kişi Peyğəmbərin yanına gəldi. Fəqalə dedi, Ya Rasulallah, səmiətu əmrən, ləm əsmə qablə zəlik. Ya Rasulallah, bir dənə şey eşitdim ki, bunu hesabı eşitməmişdim. Fəqalə, mə huva? Peyğəmbərimiz dedi ki, nə eşidibsən? Fəqalə, həmin kişi dedi ki, Salman qad yəşhədu fi azanihi bədə şəhadəti bir risaləti, əşşəhadəti bi vilayəti Əli. Gördüm ki, Salman sənə azanda şəhadət gətirdikdən sonra Əlinin də vilayətinə şəhadət gətirdi. Salman Farisi. Fəqalə, Peyğəmbərimiz nə buyurdu o kişinin cavabında? Səmiətum xeyra. Qəşək sözü eşidibsən. Səmiətum xeyra. Gözəl sözü eşidibsən.
Resulullah təsdiq eləyir. Azanda Həzrət Əli Aleyhisselamın vilayətinə şahadət gətirməyi. Bu hədisi Əhl-i Sünnənin alimi Şeyx Abdullah Əl-Muraqil Misri, Misir alimlərindəndir. Şeyx Abdullah Əl-Muraqil Misri Kitab-ı Səlafə fi Əmril Xilafə adlı kitabında Sələfin Kitab-ı Səlafə, yəni Sələflərin kitabı və Əmri Xilafə Xilafət Əmri adlı kitabında Şeyx Abdullah Əl-Muraqil Misri yetmişdir ki Salman Farsi radiyallahu anhu Allah ondan çoxlu çoxlu razı olsun Salman Farsi azanında şəhadət gətirdi. İkinci hədisdə həmin bu kitabda ikinci hədis gəlir ki Ənnə Əbazər yəzkur fil azan bədə şəhadəti bir risalə Əbuzər azanda Peyğəmbərə şəhadət gətirdikdən sonra Həzrəti Əli əleyhissalama da şəhadət gətirdi və yəqul əşhədu ənnə əliyyən vəliyullah dedi. Fə əxbərə bizəlikə Rasulallah. Bunu da gəlib Peyğəmbərə dedilər ki, ya Rasulallah, Əbuzər belə bir iş gördü. Sənə şəhadət gətirəndən sonra harda? Fil azan azanda. Əlinin də vilayətinə şəhadət gətirdi. Fəqalə Rasulullah sallallahu aleyhi və aleyh. Peyğəmbərimiz buyurdu ki, Nəsitum qovli fi qadirxum. Məyər qadirxumda dediyim sözü yadınızdan çıxardıqsınız. Nəyə təəccüb eləyirsiniz? Ay münafiqlər. Ay Əliyə buğz eləyənlər. Ay Əliyini qısqananlar. Ay Əliyinin fəzilətini eşidəndə ürəkləri partlayanlar. Nəsitum qovli fi qadirxum. Qadirxumda dediyim sözü yadınızdan çıxardıqsınız. Hamınız eşid-eşidə demədim mümi Qadırxumda ki, mən kuntu mövla, fəhəzə əliyyün mövla, mən kimin vəlisiyəmsə, bu Əli də onun vəlisidir. Mən bunu demədim mi sizə? Nə tez yadınızdan çıxartdınız ki, bugün Əbuzərin azanda Əlinin vilayətinə şəhadət gətirməyinə təəccüb eləyirsiniz. Allah şahiddir ki, Qadırxumdakı mən kuntu mövla hədisini elə bir əhl-i sünnə alimi yoxdur ki, kitabında qeyd eləməsin, uzunçuluq olmasın deyə onları demirəm mən. Bir dənə də hədis çox uzun olmasın. İmam Cəfər Sadiq əleyhissalamdan, yəni son sözümüzdə İmam Cəfər Sadiq əleyhissalamın hədisindən olsun inşallah Allahın izni ilə o hədisi də zikr eləyək və söhbətimizi tamamlayaq. Amma hədisi deməmişdən qabaq əzizlər, sizə bir dənə məsələ çatdırım ki, bu günləri müştəhidlərin bəzi sözləri sizləri çaşdırmasın. Yəni ki, bəzən hansısa müştəhid olar ki, deyər ki, Əliyyən Vəliyullah şəhadəti azanın tərkib hissəsi deyil. Bu, hansısa bir iddə müştəhidin rəyi və fikri ola bilər. Amma bizim başqa bir iddə alimlərimiz də var ki, deyirlər ki, Əliyyən Vəliyullah cüz'un minəl azani vəl iqamə. Azan və iqamənin bir cüz'üdür. Və bunu da təsdiq edən alimlər var. Aydındır, bəzi alimlər də deyiblər ki, Əliyyən Vəliyullah demək müstəhəbbün müəkkədədir. Azan və iqamədə müstəhəbdir. Bu alimlərimizin hansısa desə ki, azanın tərkib hissəsi döylü, o sizi çaşdırmasın. O alimlərimiz demək istəyirlər ki, Əliyyən Vəliyullah məsələsi usul iddinə aid olan məsələlərdəndir, furu iddinə yox. Azan və iqamə usul iddinin içində olan əməllərdəndir. Yəni, usul iddin dinin kökü, furu iddin dinin budaqları. Yəni, budaqlar kökdən yaranır. Yəni, əgər Əliyyən Vəliyullah olmasaydı, heç nə azan olardı, nə iqamə olardı. Yəni, o alimlər ki, kitabında deyirlərsə ki, azanda Əliyyən Vəliyullah demək azanın cüz'ü döylü. Onlar demirlər ki, Əliyyən Vəliyullah demək. Onlar deyirlər ki, cüz'ü döylü azanın. Bəs nəyin cüz'üdür? Onların hamısı yetkinliklə deyirlər ki, Əliyyən Vəliyullah min babi usuliddin. Əliyyən Vəliyullah usuliddin babındandır. Yəni, bizimki usuliddinimiz 5 dənədir. Tohid, ədil, nübüvvət, imamət, məat. Əliyyən Vəliyullah usuliddində imamət babındandır. Bunu bildirmək istəyirlər. Demirlər ki, azan və iqamədə Əliyyən Vəliyullah demək olmaz. Bu bir. İkincisi, azanla iqamə şərən müstəhəb bir əməldir.
Yəni bir adam namazına azansız başlasa, bir adam namazına iqamətsiz başlasa, onun namazı gene səhihdir. Allah qiyamət günündə namaz qılıb namazdan qabaq azan və iqamə haqqında eləməsən, səndən sorğu-sual eləməz. Çünki müstəhəb bir işə görə Allah sorğu-sual eləməz. Allah qiyamət günü bəndəsindən vacibatları soruşar ki, elədin, eləmədin. İndi bu günləri nədir axı maraq? Bir şeyin ki, ümumiyyətlə, əsli kökü müstəhəbdir. Əsli kökü müstəhəb olan bir işdə niyə bu əhli beytə müxalif olanlar şiddətli dayanıblar ki, azam və iqamədə Əliyan Vəliyullah demək, bidətdir, bidətdir, bidətdir. Ha, qardaş, müstəhəb bir şeydə nə bidət? Bidət vacibatın içində olar. Nətər olur ki, Ömər azana Əs-sələtu xeyrun minən nəum kəlməsini əlavə eləyir. Bidət olmur. Biz şiələr müstəhəb olaraq deyəndə Əliyan Vəliyullah azanda bidət olur. Özü də ki, elə bir sözü deyirik ki, oxudum hədisləri sizə. Allah da o peyğəmbərlərinə o vilayətə şahadət gətirdirdir. Sahabələr də ona şahadət gətiriblər və Əliyan Vəliyullah gün kimi aydın bir məsələdir. Bunu eləyənlər sadəcə və sadəcə Həzrəti Əli əleyhissalamın vilayətini qısqananlardır. Mən bir dənə də hədis inşallah sizə ərz edeyim və söhbətimi tamamlayıram. Hədisdə gəlir ki, indi mən bu hədisi nəyə görə deyirəm? Bu hədisə diqqət edin, hədisin axırında bir dənə söz deyəcəm. Həzrəti Əli əleyhissalamdan hədis gəlir ki, deməli hədisdə gəlir ki, bir nəfər nəsrani, bir nəfər rahib daha doğrusu, rahiblər gəlirlər Mədiniyə. Mədiniyə gəlirlər Peyğəmbər məscidinin yanına. Həzrət Peyğəmbərin Mədinətül Münəvvərə gəlirlər rahiblər. Deyirlər ki, Allah Rəsulunun xəlifəsi kimdir? Peyğəmbərin xəlifəsini axtarırlar ki, Peyğəmbərin xəlifəsi kimdir? Məscidin yanında olanlar Əbu Bəkirə işarə edirlər. Deyirlər ki, budur xəlifə. Həmin rahiblər gəlirlər, yaxınlaşırlar, deyirlər, adın nədir? Deyir ki, adım Əbu Bəkirdir. Deyirlər, başqa bir adın var. Deyir, bir adım da Ətikdir. Ətik, yəni azad olmuş. Sonra deyirlər, başqa bir adım var. Gənə deyir ki, adım Əbu Bəkirdir. Deyir, adı, rahiblərin axtardığı ad olmasa da belə, ad, həmin ad olmasa da belə, gənə onlar. Başlayırlar sual verməyə. Deyirlər, özlərinlə də, hədisdə gəlir ki, özlərinlə də sandıqçada qızıllar, gümüş, qızıl pullar gətiriblər və başqa bahalı əşyalar gətiriblər. Deyir, denən 3 dənə sual verəcəm sənə. Əbu Bəkirə deyirlər ki, 3 dənə sual verəcəyik. Əgər bu sualın cavabını versəz, əgər bu sualın cavabını versən, bu sandıqçada olan bütün qızılları, hamısını sənə verəcəm və İslamı da qəbul eləyəcəyik. Amma bizim bu 3 dənə sualımıza gərək cavab verəsiz. Dedi, ver sualını. Sualını ver deyəndə rahib dedi ki, sualı verməmişdən qabaq istəyirəm ki, cəmaatın içində mənə söz verəsən ki, bizim canımıza toxunmayacaqsınız. Dedi ki, canınız amandadır, ver sualını. Rahib dedi ki, mənim sualım ondan ibarətdir ki, ma leysə lilləh, o şey ki, Allahda yoxdur. Sonra birinci sualım budur. Nədir o şey ki, Allahda yoxdur? Sonra nədir o şey ki, ikinci sualım. Nədir o şey ki, Allah onu bilmir? Üçüncü sual da budur ki, nədir o şey ki, Allah tərəfindən döyülü? Üç dənə sual verir həmin bu rahib. Nədir o şey ki, Allahda yoxdur? Nədir o şey ki, Allah tərəfindən döyülü? Və nədir o şey ki, Allah onu bilmir? Çox belə elmi bir sualdır, həqiqətən. Bunu Allahın həqiqi xəlifəsindən başqa heç kim cavab verə bilməz. Deyir, bu zaman
Əbu Bəkir çöndü üzünü cəmaata tutdu və dedi ki, baxdı ki, görüm kimsə bu sualın cavabını bilirmi? Heç kim, hamı durdu belə baxdı, hətta başladılar, hamı öz aralarında dedikodu eləməyə məhciddə ki, bu nə danışır, elə şey mi olar Allah nəyəsə bilməsin? Başladılar, dedilər, bu mürtəd kafir rahibdir da danışır. Əbu Bəkir işarə elədi, Ömər'i çağırdılar. Ömər gəldi məhcidə. Ömər dedi, nə soruşsan soruş. Ömərə də sualı verdilər. Ömər də qayıtdı ki, İnnallaha ya'lamu kulla şey və kulli şeyin min indillah. Allah hər şeyi bilir. Hər şey Allah tərəfindəndir. Lahu ma fis semavati və ma fil arz. Göylərdə nə var, yerdə nə var, hamısı ondur. Onun olmayan bir şey ola bilməz. Hər şey onundur. O, elə şey mi ola bilər ki, onun olmasın? Yəni, elə bir şey ola bilərmi ki, Allahın olmasın? Nəsrani rahib dedi ki, yox, siz də mənim sualımın cavabını vermədiniz. Osman gəldi, hədisdə var, Osman gəldi. Osman da cavab verə bilmədi, vəziyyət qarışdı məsciddə. Hədisdə yazırlar ki, nəsranilər məyus oldu və istədilər ki, o gətirdikləri qızıl əşyaları, o qiymətli əşyaları da götürüb qayıtsınlar. Salman Farisi məsciddə idi və gəldi Həzrət Əleyhissalamı çağırdı. Həzrət Əleyhissalam da deyir, məscidin qabağında oturmuşdu. Həzrət Əli Əleyhissalam gələndə deyir, məsciddəki cəmaat Həzrəti Əli Əleyhissalamı görən kimi sevindilər. İnsanlar Həzrəti Əli Əleyhissalamı görən kimi ayağa qalxdılar. Və kəbbərə Əli Əleyhissalam məscidə girəndə insanlar təkbirlər deməyə başladılar. İmam Həsənlə İmam Hüseyn Əleyhissalamı da gətirmişdi özündən məscidə Həzrəti Əli Əleyhissalam. Çünki məscidə xilafət qəsb olunandan sonra gəlmirdilər. Amma bu məsələyə görə vacib idi Xristiyanın cavabını vermək. Əli əleyhissalam məscidə girəndə möminlər ayağa qalxdılar. Əli əleyhissalama yol açdılar və təkbirlər deməyə başladılar. Sevindilər. Deyir, Əbu Bəkir də Həzrət Əlini görən kimi rahibə dedi ki, bax, bu kişiyə nə sualın var verə bilərsən, ver. Həzrət Əli əleyhissalam rahibə dedi, soruş istəklərini, nədir sualın? Həmin o üç dənə sualı təkrarlamıram. Rahib dedi ki, o nədir ki, Allahda yoxdur. Həzrət Əli əleyhissalam buyurdu. Fəqalə İmamu Aliyyun əleyhissalam, mə leysə lillahi, o şey ki, Allahda yoxdur. Fə innallaha tealə əhədun, Allah təkdir. Leysə ləhu sahibətən vələ vələdə, onun nə bir yoldaşı var, nə də bir evladı var. Yoxdur Allahda evlad, yoxdur Allahda şərik. Bu bir, Allahda olmayan. Nə onun yoldaşı var, nə onun evladı var. Bu bir. Sonra, nədir o Allah tərəfindən döylü rahib dedi. Həzrət Əleyhissalam buyurdu, Və lə min indilləh, fəleysə min Allahi zulmun lil əhəd. O şey ki, Allah tərəfindən döylü, Allahdan zülüm gəlməz. Zülüm Allah tərəfindən yox, zülüm insanların özləri tərəfindəndir. Necə ki, Allah da Quran-ı Kərimdə buyurur ki, İnnallaha leysə bizəllamin lil abid. Allah heç bir bəndəsinə zülüm eləməz. Zülümü bəndə özü özünə eləyər. O şey ki, Allahda yoxdur, İmam Əli dedi, nədir yadınızda saxlayın. Nə yoldaşı yoxdur Allahın, nə evladı yoxdur. Bəli, yoxdur Allahda, sözü burada düzdür. O şey ki, Allahdan döylü, İmam Əli Əleyhissalam deyir ki, zülüm Allahdan döylü. Amma, İmam Əli Əleyhissalam bu ki, və amma qovluka lə yələmuhullah. Nədir o şey ki, Allah onu bilmir? Bu çox ən çətini buydu. Bütün insanlar, bax, bugün də, bu zamanəmizdə də kimə sual deyirsən ki, o şey nədir ki, Allah onu bilmir? Hamı deyər ki, elə şey mi olar Allah bilməsin? Allah hər şeyi bilir. Amma baxın, buna İmam Əli lazımdır. Buna Peyğəmbərin haqq xəlifəsi lazım ki, cavab versin. İmam Əli əleyhissalam buyurdu ki, o sual ki, verirsən nədir ki, Allah bilmir? Fə innallaha lə yə'ləmu ləhu şərikən fil mülk. Allah öz mülkündə şərikin olduğunu bilmir. Olsaydı Allah bilərdi. Şərikinin olmadığını bilmir Allah Taala. Yəni elə bir şey olsaydı elə birinci Allah bilərdi. Bu suallara Həzrət Əli əleyhissalam cavab verəndə fələmma səmi ər-rahibu həzəl cavab
ərxa. Elə ki rahib bu sualın cavabları eşitdi, rahatlandı. Və vəzəəhu aləl ərz. Özünlə gətirdiyi xəzinələri qaldırmışdı ki, getsin, qoydu yerə. Summə zəmməl imam Aliyyun əleyhissəlam ilə sadrihi. Sonra İmam Əli əleyhissəlamı qucaqladı rahib. Və qabbələhu beynə aynəyhi. Anından öpdü İmam Əli əleyhissəlamı. Əsas söz budur. Əsas söz budur, əzizlər. Və qalə rahibu. Rahib dedi ki, Əşhədu ən lə iləhə illallah. Şəhadət verirəm ki, Allahdan başqa Allah yoxdur. Və ənnə Muhammədən Rasulullah. Şəhadət verirəm ki, Muhammed Allahın Rasuludur. Və əşhədu ənnəkə ya Əli. Şəhadət verirəm ki, sən ey Əli. Və siyyuhu. Və xəlifətuhu. Və əminu həzihil ümmə. Şəhadət verirəm ki, sən Allahın, sən Peyğəmbərin vəsisisən. Sən Peyğəmbərin xəlifəsisən. Sən bu ümmətin əminisən. Və mədinul hikməti. Sən hikmət mədənisən. Ya Əli, elə bilmə ki, biz bu sualı elə belə verirdik. Rahib dedi. Və ismuka fit tövrati əliya. Biz sənin adını tövratda əliya oxumuşduq. Sonra, və fil incili iliya. Sənin adını incildə iliya oxumuşduq. Və fil Qur'ani Aliyyun, sənin adını Qur'anda biz Əli olaraq oxumuşduq. Bəs və fi kutubil əvvəlin, bax əvvəldəki peyğəmbərlərin kitabında isə sənin adın Heydər, sənin adın Heydər idi. İndi mən burada bircə dənə onu demək istəyirəm ki, ey əzizlər, nəsranilər, xristiyanlar gəldilər, Həzrəti Əliyə şəhadət gətirdilər. Bugün o kəs ki, müsəlman olduğunu iddia eləyib. Həzrəti Əli əleyhissalama şəhadət gətirməyi özünə ar bilirsə və yaxud da onu özünə bidət bilirsə də tamam o müsəlmana deyəsi sözüm yoxdur. Allah təbarək və teala bizi dünyadan Həzrəti Əli əleyhissalama şəhadət gətirməmiş aparmasın. Və mən sonda İmam Cəfər Sadiq əleyhissalamın bir dənə hədisini də buyurum deyim, inşallah sözümü xətm eləyəm. İmam Sadiq əleyhissalam buyurur ki, İzə qalə əhədukum, o zaman ki sizlərdən biri haçan zikr eləyəndə desə ki, Lə iləhə illallah, Muhammedun Rasulullah, Allahdan başqa Allah yoxdur, Muhammed Allahın Rəsuludur, qulaq asın, İmam Sadiq görünə deyir, haçan deyir bu iki zikri dediyiz, fəliyəqul, əmr eləyir İmam Sadiq əleyhissalam, fəliyəqul, Əliyyun Vəliyyullah və Əmirul Müminin. Haçan Allaha, Peyğəmbərə şəhadət gətirdinizsə, fəliyəqul Əliyyun Vəliyyullah. İmam Sadiq əleyhissalam deyir ki, onun ardından Əliyyən Vəliyyullah sözünü də deyin. Allah Taala dilimizdən Əliyyən Vəliyyullah sözünü almasın inşallah. Və mən sonda siz əzizlərimizin hər birinə Allahdan Əhl-i Beytin yolunda xidmət etməyi arzuluyuram. Allah Təbarək və Teala günahlarımızı bağışlasın. Allah Təbarək və Teala bizə bu yolda müvəffəqiyyət bəxş eləsin. Allah Təbarək və Teala Əhl-i Beytin xidmətində dayanmaq üçün bizə ləyaqət bəxş eləsin. Allah Təala bu yolda bizə dəstək olan qardaşların vücudlarını salamat eləsin. Allah onların ruzilərinə bol bərəkət versin. Allah bizlərə hər cürə dəstək olan mənəvi, maddi bütün qardaşları yerin göyün bəlalarından hifz eləsin, amanında saxlasın. Allah Taala Əli xalqını, Əli şiyələrini dünyanın hər bir yerində özü mühafizə eləsin. İmam zamanağa gələnə kimi özü qorusun. Vəssəlamu aleykum və rəhmətullahi və bərəkatuhu.